Mən bu yaxınlarda çox-çox üzr istəyirəm. Gün orta vaxtıydı. Belə yatdım, yarım saat içərisində bir yuxu gördüm. Gördüm ki, Allah irağ eləsin də, həyat yoldaşım dünyasını dəyişib. Ömrün uzadıb sən kişinin. Və mən, o da rayondan gəlirdi, çəkilişdən gəlirdi. Allah sən sağ olun. Və mən yuxudan, ürəyimin elə bir ki, partlamağına ayıldım da. Və yuxudan ayılanda dedim ki, Allah, nə yaxşı mən yuxudan ayıldım da. Bax, ölürdüm də yuxuda da. Necə elçin dünyasını dəyişə bilər? İndi mən neyəcəm? Yəni, belə. Və yuxudan ayılandan sonra bir müddət elçinə həmən zəng elədim, necə sən nə var nə yox. İstə həmən sədəqə çıxartdım, bilirsiniz ki, sədəqə gələn bəlanın qarşısını alır. Elçinə dedim ki, sən də özündə bir ehtiyatlı olun yoldan gəlirsiniz. İnanırsınız, maşının motorunda orada problem olub, yolun ortasında maşın xarab olub. Və şükür ki, hər şey normal keçib də. Amma həminki gün mən dedim ki, ay Allah, mən söz verirəm ki, sənə daha deyinməyəcəm. Və çox şükür edirəm ki, həyat yoldaşım yanımdadır. Yəni, onun sağlığı hər şeydir. Yəni, sevdiklərinizin sağlığına şükür edin. Ay, onun işi yaxşı gətirmir, ay, başqa problemləri var. Bunları düşünməyin, sağlığına şükür edin. Allah irağ eləsin. Onları itirəndən sonra, yəni, çox peşman olarsınız. Elə bir ki, yuxu mənə onu xatırlatdı da, başa düşürsən.